Dünyada nadir memarlıq quruluşuna malik muzey Birləşmiş Ərəb Əmirliklərində açılıb. Ölkənin ən böyük şəhəri Dubayda yerləşən muzey fasadının qeyri-adiliyi ilə hər kəsi heyrətə salır. Üzərində xəttatlıq nümunələri olan oval formalı gələcəyin muzeyi 77 metr hündürlüyə malikdir. 7 mərtəbədən ibarət futuristik bina sütunsuz inşa edilib. Ehtişamlı muzeydə gələcəyin texnologiyalarından ibarət daimi sərgi nümayiş olunur. Yumurtavari forması ilə bəşəriyyəti təcəssüm etdirən bina yaşıl otluq üzərində qurulub ki, bu da dünyanın rəmzi kimi qəbul olunur. Boşluq isə gələcəyin qeyri-müəyyənliyindən xəbər verir. Unikal tikilidən bütün şəhərə əsrarəngiz mənzərə açılır. Birləşmiş Ərəb Əmirliklərinin rəsmilərinə görə, muzeyin əhəmiyyəti insanlığın yarada biləcəyi möcüzələri göstərməkdir. Dünya dəyişdikcə, bəşəriyyət yeni nailiyyətlər qazanır. Muzeyin məqsədi də məhz bu sürətli inkişafı nümayiş etdirməkdir. Paslanmaz poladdan hazırlanan fasadın eksteriyeri Ərəb kaliqrafiyası ilə bəzədilib. Muzeyin üzərindəki yazılardan birinin mənası belədir. Gələcək onu təsəvvür edənlərin, layihələndirib reallığa çevirənlərindir. Mühəndislik və memarlıq möcüzəsi sayılan muzey binası yüksək texnologiyaların sayəsində incəsənət vasitəsilə keçmişlə gələcəyi birləşdirir. Xavər Zairova, Mədəniyyət Xəbərləri.